Salam, xoş gördük hər birinizi. Bugünlər mən çox gözəl, çox rahat evdə hazırlaya biləcəyiniz özəllərinizlə şokolad hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir qabın içərisinə 70 qram kakao yağı əlavə edib qaynar suyun buxarında əridirəm. Kakao yağını qaynayan suyun buxarında qarışdıra-qarışdıra əritdikdən sonra 2 yemək qaşığı pudra şəkəri əlavə edib biraz daha qarışdıracağım. Pudra şəkərini də kakao yağı ilə birlikdə yaxşı qarışdırıb həll etdikdən sonra 5 yemək qaşığı quru süd əlavə edib təkrar qarışdırıram şokolad formasını alınca edək. Artıq gördüyünüz kimi ağ şokoladım axışqan hala gəlib hazırdır. Ocaqdan götürüb şokolad qəlibinin içərisində yerləşdirib soyuducunun buzluğunda donduracağım. İndi isə kakaolu şokolad hazırlayıram. Kakaolu şokoladı hazırlamaq üçün mən 1 çay qaşığı kakao əlavə etdim. Daha açıq alınsın deyə. Siz istəsəz 1 yemək qaşığı da kakao əlavə edə bilərsiniz. Kakaonu əlavə etdikdən sonra bir qədər qarışdırıram. Yaxşı həll olduqdan sonra ocaqdan götürəcəm. İndi isə hazırladığım şokoladdan şokolad qəlibinin içərisinə hər gözünə 1 çay qaşığı qədəri ilə şokolad əlavə edirəm. Ağ şokoladı şokolad qəlibinə əlavə etdikdən sonra soyuducunun buzluğuna yerləşdirirəm və indi isə kakaolu şokoladı şokolad qəlibinin içərisinə əlavə edirəm. Kakaolu şokoladı da şokolad qəlibinə əlavə etdikdən sonra soyuducunun buzluğuna yerləşdirib 5 dəqiqə gözlədirəm. 5 dəqiqə keçdikdən sonra buzluqdan çıxarıram. Gördüyünüz kimi çox gözəl, çox rahat şəkildə çıxır və çox mükəmməl alınıbdır. Eyni ilə şokolad dadında şokoladlar hazırlamış olacaqsınız. Satın alınan şokoladlardan heç seçilməyən dadı ondan qat-qat dadlı olan ev şokoladlarıdır.
Artık gördüğünüz gibi benim şokoladlarım hazırdır. Dadı ve görünüşü mükemmel olan, satın alınanlardan kat kat üstün olan ev şokoladları hazırladım. İnşallah ki beğenirsiniz. Sizler de hazırlayın. Hazırlayın herkese önceden müjde olsun deyirəm. Ve kanalıma hələ də dəstək olmamışsınızsa dəstək olmaq için abunə olun. Və zil səsini aktiv edin ki paylaşdığım videolarda anında xəbərdar olun. Ve videolarımı sonacan izləyib yaxınınızda paylaşmağı unutmayın. İzlədiyiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik sağ olun.